Əmican, neçə yaşındasınız? Hesap edersin. 75-80. Ha ha. Benim oğlumdan soruş. Bağışlayın, neçə yaşınız var? Onlar dayına 78, 80. Aho, heç sözüm yoxdur. Oğlun 80 yaşı olanda, bəs onun atası neçə yaşında olar? Təəccüblənməyin, yaşı 100-dən yuxarı olan belə qocalar Azərbaycanda çoxdur. Məsələn, Azərbaycanın ən səfalı yerlərindən biri olan Dağlıq Qarabağ. Burada hər 100 min nəfərdən 144-ünün yaşı 100-dən yuxarıdır. Biri elə Nəsir Qasımov, 115 yaşı var. Təzəgül Ağacanyanın da yaşı onunkindən az deyil. Madam Qarabağa gəlmişik, gəl yolumuzu Şuşa rayonunun Səfxanlar kəndindən salaq. Burada Hüseyin Dadaşov və onun arvadı Əsmət yaşayır. Yaşıddırlar. İkisinin birlikdə 246 yaşı var. Onda bunların gümüş, qızıl toyları çoxdan keçib. Lap brilyant, platin toyları da keçib. Bəs sonra bundan oyanası mümkündür? Mümkündür. Hüseyin kişi ilə Əsmət 105 il bundan qabaq evləniblər. Bəs sizcə, yaşı 150-dən yuxarı olanlara hansı toy eləmək lazımdır? Var. Şirin babanın məsələn 152 yaşı var. Ömrü boyu piyada gəzib. Bağ, dirlikdə işləməyi çox sevir. 144 il olar, əli həmişə işdədir. Belə yaşda bu qədər işləmək çox deyilmi? Nə danışırsınız? Onlar işdən zövq alırlar. Bizim qocalar, iş canın cövhəridir deyirlər. Bu isə bizim Şirəli babadır. Şirəli Müslümov. Eşitmiş olarsınız, onun 164 yaşı var. 164? Bizim Şirəli baba gənclərə öz yaşayış tərzindən danışmağı çox xoşlayır. O danışır ki, mən elə indi də çox erkən dururam. Hər gün səhərlər piyada meşəni gəzirəm. At binməyi də çox xoşlayıram. At belində gəzmək adamı gümrah edir. Səhər yeməyindən sonra nahara qədər bağda qurdalanıram. Nahardan sonra bir saat yarım mütləq dincəlirəm. Sonra yenə işləyirəm. Axşamüstü yenidən istirahət edirəm. Təmiz havada gəzirəm. Bizim qocaların demək olar ki, hamısının gündəlik rejimi Şirəli Müslümovunki kimidir. Məncə, planetimizin ağsaqqallarının müdrik sözlərinə qulaq asmaq sizin üçün faydalıdır. Yəni, mən o qədər yaşayacağım? Niyə də yaşamayasınız? Əgər bizim ağsaqqallardan nümunə götürsəniz, hökmən yaşayarsınız. Gör bir hələ Şirəli kişi nə deyir? Qaydasında yaşayın, çalışın, papiros çəkməyin, yeməyinizə fikir verin, heç nəyi özünüzdən əsirgəməyin, həddindən çox da yeməyin, süd məhsullarına, tərəvəzə çox fikir verin, şərabı, başqa içkiləri ətirli Azərbaycan çayı ilə, kəkliyotu ilə əvəz edin. Əlbəttə, Azərbaycanın gözəl təbiyyətini də Şirəli kişinin dediklərinin üstünə gəlmək lazımdır. Sizin məmləkətin adamlarının çox yaşamasına səbəb, məncə təkcə bunlar deyil. Düzdür, təkcə bunlar deyil. Sizi yəqin uzun ömürlərin rejimi maraqlandırır. Buyurun, yaxın gəlin, birlikdə onları müşahidə edək.
Onu da deyim ki, uzun ömürlülərin məişətinin psixoloji cəhətləri də çox maraqlıdır. Siz bilən Şirin baba gənc operatorla nədən danışır? Gəl onda operatorun özünə qulaq asaq. Şirin baba məndən soruşdu. Sən nəçisən? Kinodan gəlmisən? Niyə belə vurnuxursan? Doğrudan da çox vurnuxurdum. Bilmirdim nədən başlayım. Həyəcanlanırdım. Zarafat deyil, özümdən 6-7 dəfə böyük bir adamı çəkməliydim. Əgər bir şey eləmək istəyirsənsə, dedi, əvvəlcə ölç biç, sonra elə. Tələsməklə istədiyinə tez nail ola bilməzsən. Axırda Şirin baba bunu da dedi ki, tez özündən çıxma, əsib coşma, hər şeyi əvvəlcə götür qoy elə. Yəqin uzun ömürlülərin böyük bir nəsli var. Düz tapmısınız. Biri elə bizim Şirəli baba. Əziz babam Şirəli, bu məktubu sənə nəvəm xanım yazır. Lənkəran rayonu Xarxatan kəndindən. Bu yaxınlarda qəzetlərdən bizə çoxlu müxbir gəlmişdi. Sənin nəvən Ağaqulunun 90 yaşı tamam oldu. Bütün kənd cəmaəti onu təbrikə gəlmişdi. Onların 100-dən çoxu müslümovlar idi. Sənin nəvələrin, nəticələrin, kötücələrin, ən kiçikləri isə sənin, nəbibələrin, valih və şairidir. Nəticələr, kütücələr, nəbibələr, paho! Biz yenidən Cəbrayıl rayonundayıq. Buranın çox yaşlı ağsaqqalları vaxtaşırı bir yerə yığışıb, bəzi ictimai məsələləri həll edirlər. Kəndin qocalarının demək olar ki, hamısı fəaldır. Şirin baba isə deputat seçilib. Ata-babadan adətimizdir, böyük gələndə kiçik ayağa qalxar. Yaxşı adətdir. Bu 7 dostun birlikdə 1000 yaşı var. 1000! Maşallah! Gəlin ilə Şirin babanın xatirələrini dinləyək. Mənim 1817-ci ildə anadan olmuşam. Çox əziyyətlər çəkmişəm. Kasıb olduğuma görə 60 yaşında evlənmişəm. Mən bir dəfə dağdan qayıdarkən gəldim gördüm, arvad da, uşaqlar da vavazarına vəfat edirlər. 70 yaşımda həmən bu Şaban Abbasqulu qızıyla yaşayıram. Mənim 152 yaşım olduğuna baxmayaraq özünü gümrah hiss eləyirəm. Ömrümün ancaq son 50 ilini insan kimi yaşamışım. İndi mən kasıb deyiləm. Yaxşı evim var, torpağım var, hələ bir yaxşı da arvadım var. Arvadım var. Qoy alimlər fikirləşsin ki, Azərbaycanda bu insanlar niyə çox yaşayırlar? Bəli, qabaqcıl elm və mədəniyyət respublikası, zəngin sərvət, gözəl təbiət ölkəsi Sovet Azərbaycanı həm də uzun ömürlər diyarıdır. Bu diyarda şair demişkən, hər kim 100 il yaşamasa, təqsir onun özündədir.